Mingəçevir Əmlak izləyiciləri, səhifəmizə xoş gəlmisiniz. Bugün sizə Mingəçevir şəhərində 16-14 nömrəli məktəblərə yaxın ərazidə bir otaqlı, tam təmirli mənzil təqdim edəcəm. Mənzilimizin otağı gördüyünüz kimi tam təmirli vəziyyətdədir. Təmirdən sonra yaşayış olmayıb. 5 mərtəbəli Leningrad proyekt binanın birinci mərtəbəsində yerləşir. Bir otaq, ikiyə düzəlmə, kombi sistemi, mətbəx mebeli mövcuddur. Yeni tipli studiya mətbəx şəklində hazırlanıb. Gördüyünüz kimi. Bura eyvan hissi olub, otaqlar arası açılıb, belə bir proyekt yığılıb. Mənzilimiz ipotekaya tam yararlıdır, sənədlər qaydasındadır. Bura hol hissəsidir. Keçək digər yataq otağı. Bu mənzilimizin ikinci yataq otağı hesab olunur. Dediyim kimi bir otaq ikiyə düzəlmə proyektə hazırlanmışdır. Burada da belə bir şkaflar kombi aparatı gördüyünüz kimi. Paltar yuyan üçün nəzərdə tutulub aşağı hissə. Dediyim kimi bir otaq ikiyə düzəlmə, tam təmirli, təmirdən sonra yaşayış olmayıb, sənədlər tam qaydasındadır, ipotekaya tam yararlıdır. Qiyməti 57 min manat deyilir. Real alıcılar zəhmət olmasa əlaqə saxlasınlar. Bura isə mənzilimizin sanitar qovşağıdır. Gördüyünüz kimi burada tam təmirli vəziyyətdə. 35 kvadrat metrlik sahəni əhatə edir. Mənzilin ümumi sahəsi. Yer parket, zövqlə seçilmiş aboylarla təmin olunub. Əlavə məlumatlar üçün aşağıda nömrələr qeyd edəcəm, onunla əlaqə saxlaya bilərsiniz.